Mən belə biraz samanza yanılmaz qoydum. Allah, samanza gəlir, məndə problem var. Mən səhətə girirəm, sıxılıram, o gələcək. O sihir nələmək olaq? Mən məsləhət görürəm, hər şey sihirlə əlaqələndirməyin. Çünmaq, heç nə yoxdur, məsələn, həyətə girirəm, sıxılıram, məsələn, ağızlar görürəm, məsələn. Müslə gəldəm, məsələn, samanza namaz vaxtı, məhdud, namazdan başqa vaxt tutmur, anca namaz vaxtı. 5 vaxt namazdan məsələn tutur, Hə, daim olur bu. Hə? Daim olur bu. Həmişə olur. Bir vaxt olur, başqa vaxt olur, 5 vaxt. Bir həyətə girəndə sıxılmaz olur, ola bilərsiniz. Allahu ələm, ola bilər. Ola bilər. Yəni, əlamət kimi əlamətdir əslində. Ola bilər. Və ən gözəl, yəni, belə deyək də, yəni, hansı ki, şəri səbəblər var. Və səbəblərdən yapış və ən birinci də şəri səbəb olaraq dua. Yəni, məsələn, sual verilə bilər ki, dua ilə sehir aradan qalxar, Məsələn, dua eləsər, seyr aradan qalxar. Bəli. Çünki seyr Allahın izni olmadan zərər vermir. Bəli. Və Allah istədiyi halda da aradan qalxır. Biz mən bildiyim də qardaşlar var. Hə. İndi mən yaxında olmuram, amma yaxında olan qardaş o tələb eləmədən var, özü yox deyə bilər. Edə bilər, problem deyil. Və insan həmçinin özü də. Yəni, elə hər yatanda, qardaşlar, o sünnədəki gəlib, hər axşam yatanda ocu birləşdirib, tələb, ixlas, nə surələrini oxuyub, Bütün bədənə sürtmək, ön tərəfdən başlayırsan, əl çata yerdən, önlən başlayırsan, bütün və bunu üç səhv edir. Bu ayda ən gözəl olub ki. Orada hansılar oxuza şəhv yaxıları olaraq? İxlas fələq nəhz? Orada üçünü. Üçlər qabaq çəkmək olur. Üç səhv. Birinci fürürsə. Yox, birinci forması belədir. Birinci fürürsə. Sonra, Əuzü billəhi minə şeytan racim dinə. Hər suranı oxuyanda. Əuzü billəhi minə. Yəni, istəəzə bəsmələni dinə. İxlası oxudun bir dəfə, für, fələq oxudun, für, nəsi oxudun, für. Sonra başdan, ön tərəfdən, başda bütün bədənə, sür, bütün bədənə, əlin çatan və sonra bunu elədin, sonra ikinci dəfə təkrarla, üçüncü dəfə. Bu sünnə, eyni qaydada üç dəfə. İxlas, bu sünnədir və yəni Peyğəmbər sallallahu əleyhi və səlləm demək olar ki, bunu tərk eləmir, demək olar ki, hər gecə yatanda. Və həmçində dua edə. Dua, əsas duadır. Başqa da söhbəncə üfürürsən, biləsən, sonra ağzından bir sürəni oxudun, sonra ağzından bir sürəni oxudun, qutarın təzə yenə bir də üfürürsən. Eyni qayda ilə. Bir şey üstə də təkrarlayırsan. Ancaq o hissiyyədə yox, aslında lazım deyil. Birinci ön tərəfi başlayırsan, sonra belə əlinə kürəyi sürtə bilərsən. Əlin çatan yerə, ev etməz. Ama birinci önə edirsən. Kimsə gözləyməsindən qorxarsınızda hansı don ilk olaraq eləmək olar? Məsələn, məşə Allah, təbarək Allah, lə həvlə və lə quvvətə illə billə. Özü üçün. Hə, dinə, özün dinə. O deməsə də, sən dinə. Ən yaxşısı budur. Çünki, yəni, təsəvvürlə ki, ehtiyat edir ki, məsələn, misal üçün deyədə, qardaş, məsələn, ev dikib, biri gəldi, evinə, bu da onun gözündən şübhəlidir. Dur, indi onun üzünə, məsələn, durur, fələq surasını oxusa, nəs surasını oxusa, deyəcək ki, bu şey ən yaxşısı, məsələn, görsə ki, tərifləyir, bu özü də söz arası desin ki, maşallah, təbarək Allah, lə həvlə və ləq, onsa da bilmir bu nə deyir. Və bu, inşallah, onun qabağını alır. Gözləyimə də haqdır. Bizə bilirsiniz, hədisdə gəlib ki, dəvəni qazana salır və özüm hətta bir-iki dəfə özüm belə canlı şahidi olmuşam, dəhşətli şeylər, yəni hansı ki, qardaş deyən ki, orada bəzi insanlar olur ki, insan praktikadan, yəni insanın danışığına həmcə bilirsən ki, bu adamda bu var və gözümüzün qabağında, yəni dəhşətli şeylər olur, yəni Allah qorusun. Yəni təsələ bir şey tərifləyib. Elə kimsə telefon tərifləyir, telefondan tüsü çıxdı, var bir anda, qəlir-qəlir. Və özü hissiliyib, özü bunu hissiliyib, çünki özü, o qohum-qonşu eşitir axı, insan qulağına çatır gəni. Və özü pis oldu. İnanırsan, təsəvvürlə ki, təsəvvürlə oturub telefonu tərifləyir, maşallah, zad belə, maşallah demir də, şəxəsində, desə dər yəni. Belə təriflədi, bizdə deyib bəy tərifi, bir də bəy tərifi dedi, və biz də oradan, Uşaq qalır ki, o, telefondan pisti çıxır ki, yerinə düşdü də. Və o özü utandı, həmin adam o özü utandı, özü bildi ki, söhbət bu söhbət. Həyət tərifləyən qarşı. Allah qarşı, yəni. Ona xatırlatmaq lazımdır. Burada maşallah deməli deyil axı. Təbarək Allah, lə həvlə və lə quvvətə illə bilə, buna deyirsən də.
barakallah və s. Nəzərdə eləmək edə bilərsən. Uşaq üçün ən gözəli, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm Həsən Hüseyn üçün edirdi, Müsəlman qalasında var. Hə, ən gözəli odur. Ən gözəli odur. Yəni onu tək yatanda şeylən, o xüsusən də ana. Ana əzbərləsin o duanı. Bir dənə cümlədir. Uizukumə bi kəlimətilləhi təəmmət min kulli şeytanın və həmmə o min kulli aynin ləmmə. Hər şey gedir orada. Göz, zərər verici həşəratlar, hamısı gedir. Orada gəlir ki, göz dəymədən, zərər verici həşəratlardan. Orada gəlir uizukumə, sizin ikinizi Həsən Hüseyin. Təkdirsə uizukə, səni. Uizuki deyə bilərsən. Hətta kədədirsən, o qıza girir onun içində, eyb etməz. Əsas odur ki, orada yəni belə dedik, kəmil və şəmil, tam əhatəldir. Həm zərər verici həşəratdan, həm sehir, göz hamısı və onu ana əzbərləsin, amma bir şey mənasını da bilsin. Mənasını bilsin ki, o da niyə görə qardaşlar? Əslində mənasını bilməsə də o təsir edir. Səhz o mənasını bilsə onu ürəkdən deyəcək. O biləcək ki, nə deyəcək. O ixlası təsir edir. İxlasına deyəcək. İxlası təsir edir. Onun təsiri daha yaxşı olur. Bunu əzbərləsin, təzə-təzə oxusun, eyb etməz. Əzbərləsin və dilində olsun. Uşağı geyindirəndə, soyunduranda, yatıstıranda, duruğuzanda, süd verəndə, laylay çalanda, yedizdirəndə, yəni həyətə çıxaranda, evə salanda, dilində əzbər olsun. Nədir? Bir cümlə sözdür. Və daima övladın da bu cür neynəsin və həmçinin məğribdən sonra ta işəyəcən çölə buraxmasın uşaqları. İşədən sonra olar. Birdən işə namazı yaxınlar. İşə namazından sonra ailə həyətdə oturub çay zəd içmək istəsələr uşaqlar, eyb etməz. İşədən sonra eyb etməz. Əsas məğriblə işarəsi olmaz. Bu şeylərə diqqətləsin və salam. O duanı eləyəndə ehtiyac yoxdur. Əzə çürmürsən, sadəcə olaraq deyirsən. Paltarını geyindirə dinlə, yatıstıra, yatıstıra, durğusanda, çölə çıxaranda və bu cür. Məğriblə işarəsi, yaş həddi nə qədər olmalıdır uşaqlar? Yəni uşaq, ən azından ərkənin yaşına çatmayan da. Yox, yox, buluğun yaşına çatmayan. Lab, o 9-10 yaşı da olsa həmin hökmə girir.